Gərçi eşqahı ilə qəlbi həzinim vardır. Gərçi eşqahı ilə qəlbi həzinim vardır. Nə çəkim dərdi ki, ta dərdə əminim vardır. Səngi dərdi ilə ürək parələnibdirsə nə qəm, onda bir salim olan əhd-i mətinim vardır. Mehrin olmağı liqa göstərə bir tükcə əgər, verərəm başımı uğrunda yəminim vardır. Rəhm qıl söyləmə gəl dərdimi bildünsə təbib, çarə qılmaq kimi bir qəsd iləyinim vardır. Ey qəni saqi bir əl tut, məni naçar fəqir, ta əyağına atam əql ilə dinim vardır. Feyz alır ah fələklər yenə fəryadımdan, nə ki yerdə, dəxi göylərdə zəminim vardır. O qədər naləvzar elədün axır qədri, bilir əhvalıq dildar yəqinim vardır.